Salam dostlar. Bura Hazırlı kəndidir. Cəbrayılın gözəl kəndlərindən biri Hazırlı kəndi. Gözəl bir kənddir. Burada da Allah rəhmət eləsin şəhidimizin yan portretini quraşdırdılar. Allah köməkləri olsun. Allah şəhidlərimizə də rəhmət eləsin. Hazırlıdır. Gözəl kənddir. Gözəl bir yerdir. Mənim yadıma gəlir uşaqdım. Hazırlıda burada bir dənə böyük çınar ağacı vardı və dibində çınarın dibindən kəriz axırdı. Və bu həmin çınardan əsər eləmək qalmıyor. Amma balaca bir körkəsi qalıb, böyüyü biraz. Allah lənət eləsin ermənilər. Çox böyük çınarlar vardı burada. Hazırlı kəndi. Bu da bizim təzə çəkilmiş Süleymanlı Cəbrayıl Hadrı Füzuli yolu. Bu yol gedib birbaşa Şuşa yoluna birləşəcək. Zəfər yoluna alternativ yola birləşəcək. Bu yol Şuşaya gedir birbaşa. Ziyarət dağı möhtəşəm görsənir, görürsünüz. Ziyarət dağıdır. Mən bugün Cəbrayıl ilə vidalaşıram. Bilmirəm nə vaxt qayıdacam. Amma qayıtsam yenə də çəkilişlər olacaq. Sağ olun. İnşallah Cəbrayıldə görüşərik. Hacılılar da baxsınlar öz kəndlərinə. Gözəl bir kənd. Çox gözəl bir kənd. Sağ olun.